Yaşla bağlı olarak orqanizmdə dəyişiklər getdiyi kimi, eləcə də gözlərimizdə də bu dəyişimlər gedir və gözümüzdə bir sıra xəstəliklərə səbəb olur. Bunlara aiddir mirvari suyu, katarakta, glaukoma, qara su, şəkərli diabetə bağlı olan dəyişimlər, yəni diabetik retinopatiya, göz önündə uçuşan qara cisimlər, qara nöqtələr, prezbiyopiya, yaxın görmənin pisləşməsi, qırmızı göz sindromu, quru göz sindromu 40 yaşdan sonra yaranmış xəstəliklər sırasına aiddir və bu xəstəliklərin vaxtında önlənməsi üçün il ərzində bir dəfə oftalmoloji müayinədən keçmək mütləqdir.